Səbrim çatmadı. Toyuq şorbanı dağıtdı üstümə. Hər zavtrakımda belə idi. Belə yumurta qaynatdım. Biraz zeytun, xlibet və labdı. Alinkaya da yumurta qaynatmışdım, vermişdim. Bu arada söz vermişdim ki, Alin nə yer gündəlik çəkəcəm. Amma inanırsınız o qədər işin içində. Yəni vlog çəkməyə, həm yarı yeməyi hansı pişirəmsə Alinə ayrı onları çəkmirəm. Elə olur ki, məsəl üçün başlayıram nəsə çəkməyə, ondan sonra işim çıxır. Ya harası gedir yoldaşımla və vlog yarımçıq qalır. Ona görə onları silirəm. Yəni başqa yemək pişirəndə gərək onun sonucu da göstərməliyəm, amma elə alınmır. Nəysə görək də xeyirlisi. Zeytundur. Burada biraz belə ədviyyatdadım, amma duz vurmamışam. Yəni duz mənə dəhşət şişirdir. Hər kəsə salam əzizlərim, kanalıma və yeni vloguma xoş gəlmisiniz. Ümidvaram ki, hər biriniz yaxşısınız. Vlogumuzu izləməyə davam edin. Игрушка там внутри? О, игрушка. Игрушка, что за игрушка там? И kuşать. Alışverişten geldik. Al markete girmiştim. Un götürdüm. Atıştırmalı. Krakslar. Pişi için yemeği. Bir tane kırmızı biber götürdüm. Lazımdı sabah için. Milla kesmeyi. Bir de yağ. Karovuşka bu defa götürdüm. Sonra şekerli vanil bitmişti. Şokolad. Süt. Bir de file aktarırdım. Tapmadım. Böyle file götürdüm. Dondurulmuş. Bunları yığıştırın. O bir pakette gösterim size. Bu pakette ne var? Bunlardan almışam. Mətbəx üçün dəsmallar. Maroznalar. Dondurmalar. Ne için lazımdır? Desert hazır edeceğim. Bizə 3 dənəsinə qızlar 2 manat 3 qəpik çıxdı. Amma çox ləzzətlidirlər. Bu şokoladlar, ölürəm bu şokolad üçün. Daha sonra bu dəfə mən qarğıdalı yağı götürdüm. Hər dəfə günəbahan götürürük. Yoldaşım istəyirdi. Amma dedim bu dəfə bundan istifadə edin. Ümumiyyətlə siz hansından istifadə edirsiniz? Daha hansı yaxşıdır, dadlıdır yeməklər? Qarğıdalı yoxsa günəbahan? Nutella götürdüm. Niye götürdüm Nutella'nı? Hem endirimdeydi ve pankekler için götürdüm. Səhər zavtraka için. Yoldaşımın pepsisi. Makaroşkalar. Bir tane de dondurma. Bir tane. Kuşun molaka götürdüm. Bir de hama. En yaxşı hama Dr. Milk'tır. Her dəfə götürürəm. Soğanlardır. Bir de burada lavaşdır. Sıla bir dənə ləzzətli səhər yeməyini hazır edəcəm. Bir də Milky Way'in bu şokoladları çayla içməyə. Salam. İndi bilmirəm, desert hazır edəcəm. Bəlkə sizlərlə də paylaşdım reseptini. Deməli, ayrı qabda bir dənə yumurtanı qırırıq. Yekə yumurta olmalıdır. Mən əslində resepti götürüb bölmüşəm. Çünkü məndə 2 dənə formu çıxadı, məndə 2 ədəd lazım olacaq. Qarışdırırıq, belə göndəririk bura 4. Belə qaşıq. Və bir xörək qaşığıdır da, yəni məndə bu 4. Və ağaranədək qarışdırırıq. Digər qabda isə kərə yağı götürdüm və şokolad. O tərəfdə də formaçkalardır. Onları qəşən yağlamışam için kərə yağla və üzərindən kakao vurmuşam. Sobamı da yandırdım. Özünə gəlsin. Bunu qarışdıraq, keçək bunları əridək. İndi atım mikrovalnovkaya ərisin qəşən. Bunu da biz özümüz burada qarışdıracağıq bu əriyənə kimi. Şokolad orada əriyir yağla. Bunu da ağlanadək qarışdırırıq. Miqdarları reseptin yazacağım kapsikdə sizə. Amma istəsəz 4 porsiyalıq 2 qat, yəni əlavə eləməlisiniz. Məsəl üçün plitka şokolad daha çox gedəcək, kərə yağ gedəcək. Qarışdıraq, indi daha sonra göstərəcəm nə edəcəksiniz. Əridi, qarışdıraq. Yumurtamız da ağardı.
Şimdi deyəcəm nəyi hara qarışdıracaqsınız. Bir xörək qaşığı un lazım olacaq, bir də vanil. Bu da böyle oldu. Qırağı burada da formalardır. Baxın içini belə kakaonu eləmişəm. Bir də kərə yağı. Biraz yağladım. İndi bunu göndəririk bura. Şokoladı yumurtanın yanına. Bunu qarışdıraq. Və daha sonra vanil ve burada 5 gram vanil olmalıdır. Və un. Bilmirəm, ələkdən keçirtmək lazımdır ya yox, mən keçirtmədim. Qarışdıraq, formalara göndəririk və mən öncədən 200 dərəcəyə kimi götürüb isitməlisiniz. 200 dərəcəyə kimi isitməlisiniz sobanızı. Bir orada da hardasa 9-10 dəqiqə qalır. Tək edirəm, biraz da kakao vurum. Biraz qara olsun. Şimdi bu qədər də kakao vuracağım. Şokolad nəsə biraz belə başqa renk verib ona. Kakao görürsünüz daha qara eləyir. Daha qara olmalıdır vulkan. Ona görə əslində bunun kakaonu deyəsən eləyirlər. Amma olsun. Все. Göndereceğim formalara. Bir şapkamı da çıkarttım. İkisi gelsin. Falan böyle bir şey alınır ve gönderilir onu sobaya. Доброе утро. Кушать хочешь? Мультики. Какие мультики? Bundan əvvəl çəkiliş planlaşdırmışdım. Sırf Aylinka üçün onun ad günə hazırlıq. Səhər oyandıq, yeməyimizi yedik və yollandıq çəkilişə. Алинка, куда едешь? Çəkiliş üçün studiya bizim evimizə çox yaxın idi. Ancaq biz tənbəllər taksi ilə gəldik, çatdıq. İkinci mərtəbəyə qalxdıq. Öncədən Aylin üçün paltar sifariş elədim ki, onu geyinəcək çəkiliş üçün. Amma biraz yekə oldu əydinə və şpilka verdilər bizə. 2 yaşına çatmamış uşaqla fotosessiya eləmək çətin oldu mənim üçün. Fotoqraf deyir gülümsə, Aylin əl çalır. Aləm dəydi bir-birinə. Bütün dekoru başladı dağıtmağa. Burada şam var idi. İstədi üfürsün. Az qala yanmışdı. Bunu da hamısını mən nəzarət edirdim. Amma bu şəkillər hər şeyə dəydi. Yəni olan əsəbimə oldu. Amma bu şəkillərə bir baxın. Paltar studiya tərəfindən verildi və studiyada çoxlu sayda dekor var idi. Ümumiyyətcə çox bəyəndim. İstəsəz əlavədə video rolik hazırlatdıra bilərsiniz. Amma biz sadəcə fotosessiya elədik. Cəmi 20 manat ödədik. Studiyada bizdən başqa heç kəs yox idi. Şəkillər də 4 günə təhvil verildi. Aylin xanım çəkilişdən çıxıb. Biraz çətin idi. Şamı yandıranda. Üfürə bilmir tam. Həm şam çox yanırdı. Qorxurdum ki, uşaq yanacaq. Sokunu da götürüb gedirik evə. Evə gəldik. Yolda belə çorap gördüm. Xoşuma gəldi. Bundan aldım. 2 manat 20 qəpiyə Aylinka üçün. Bir də qabımı sağ olsun qırmışdı. Yeni qab götürdüm. Şüşə qabıdır. Çünki o birisi qablar məndə artıq köhnəlib xoşuma gəlmir. Bu qab, bu qab daha yaxşıdır. Bunu da vermişəm 6.50. Belə bir qabdır.
Nəsə hazırlamaq üçün içində belə xəmir falan. Bir də qızlar, sizin üçün xəbərim var. Yenidən pəhrizə başladım, amma öz başıma yox, dietolog məsləhəti ilə çox gözəl hər şey başa salır. Ac qalmadan ev yeməkləri ilə qidalanmaq çox super bir şeydir. Bunu əvvəlcədən bilsəydim, daha rahat, daha çoxdan arıqlayardım. Bildiyiniz kimi mən çox yeyən bir insanam. Ümumiyyətcə mənim vaxtım olmurdu əvvəl. Rejimə sala bilmirdim özümü ki, məsəl üçün səhər oyanım, gedim yemək yeyim. Səhər oyanıram, ac qarnına kofe içirəm, su içirəm. Su okey, amma ac qarnına kofe içmək ümumiyyətlə olmaz. Məndə hələ yüksək turşuluq olduğuna görə mən bu addımları eləmirdim, götürüb kofe içirdim ac qarnına. Öz-özümə də deyirdim ki, məsəl üçün iri dənəli olsun, acı olsun, hə o mənim enerjimi yüksəldir. Mənə daha çox enerji verir. Amma əslində elə deyilmiş. Kofedən sonra başlayırdı başım ağrımağa, çünki normal səhər yeməyini yemirdim. Gah yerdim, gah yox. Siz özünüz də görürsüz. Yəni nələri varsa bunları sizlə paylaşıram. Əgər pəhriz edirəmsə, sizlərlə də paylaşıram. Eləmirəmsə, deyirəm ki, eləmirəm. Amma bu dəfə istədim ki, ciddi yanaşım buna. Yəni ailənin rejimi necə qurdumsa, çatdırdımsa, öz rejimimi də elə hazır edeyim. İndi belə deyim. Artıq 5-ci gündür ki, mən pəhriz edirəm düz rejimlə və istədim ki, daha az yeməyə başladım. Mədəm elə bir kiçikləşib. Yəni xanım necə yazırsa, onun bütün dediklərini hamısını vaxtında yerinə yetirirəm. Hətta şəkilləri də göndərirəm ki, falan vaxtı yemək elədim, falan vaxtı bunu yedim. Bütün hər şey nəzarət altındadır və çox rahatdır. Instagram səhifələrini burada paylaşa bilərəm. Əgər kimə maraqlıdırsa, keçid edib baxa bilər. Amma nəticələri hələ ki paylaşa bilmirəm. Ən azından bir həftəlik diyet proqramındayam bu dəqiqə və hər dedikləri yerinə yetirirəm. İndi görək, bu bir həftə ərzində neçə kilo gələcək. Bilirsiniz ki, ilk həftə, ilk ümumiyyətcə kim pəhrizə başlayırsa, birinci su gedir. 2 kiloya yaxın su gedə bilər, çünki yağ daha gec gedir. Görək, inşallah məqsədimə çatım, görüm effektivdir, effektiv deyil, sizə məsləhət görə biləcəyim bir şeydir ya yox. Onları, bütün hamısını, informasiyanı sizlərlə bölüşəcəm. Yəni razı qalsam onu da deyəcəm, razı qalmasam da onu deyəcəm. İstəyirəm ki, aramızdakı səmimiyyət daha da çox olsun, bir-birimizlə səmimi olaq. Bu kimi vərdişləri mən çox sevirəm. Bu diyetdə ilk nəyi başladım bəyənməyə? Bu xanım, yəni hazır menyu göndərir sizə. O menyudan siz rahat gündəlik menyunu seçirsiniz. Məndə məsəl üçün bir uşaq var, mən ona uyğun da oradan menyu götürüb seçirəm özüm üçün ki, həm ailəni yesin, həm yoldaşım yeyə bilsin, həm mən yeyim. Yəni özüm üçün ayrı heç nə bişirmək istəmirəm. Əvvəl ayrı bişirirdim. Heç nə çatdırmırdım, əsəbi olurdum. Stres başlayırdı məndə yaranmağa və o dietanı buraxdım. Çünki mənə çətin kimi gəlirdi. Gündəlik də 10.000 addımı addımlamalısınız. Yəni tamamlamalıdır o 10.000 addım. İstəyirsiniz rəqslə, istəyirsiniz YouTube'da çoxlu məşqlər var. Bir sözlə aktiv həyat obrazınız olmalıdır. Şirniyyat, çörək, qazlı içkilər, kola, nə bilim nə istəyirsiniz, bunlar hamısı mənim həyatımda var idi və mənə arıqlamağa imkan vermirdilər. İndi kəsmişəm. Ən çox mən istədiyim nəyin bağımlısıydım da, çipsinin. Axşam gəlir, mən uzanıram, televizora baxıram. Bilirəm ki, ailədə çips olmaz. Çıxardırdım o yekə paçkanı, duzlu çipsləri yeyirdim. Səhər də oyanırdım, güzgüyə baxıram ki, yenə üzüm şişib. Yəqin çox az su içmişəm bugün. Amma heç nə yeməmişəm ki, belə ağır yeməklərdən, nə bilim çörəkdən, çipsdir də. Hər kalori elə o çipsdən gəlirdi mənə. Hər üzümün şişkinliyi də ondan idi. Ümumiyyətcə söhbət tək əlbəttə ki, çipsdən getmir. Yenə də deyirəm, insan özünü hər cürə qəbul eləməlidir. Yəni siz özünüzü kök sevmirsinizsə, İnanmıram ki, siz özünüzü arıq sevəcəksiniz. Mən özümü hər halımda sevirəm, düzdür. Amma bu şişkinlikdən bezmiş bir insanım. Ödəm yığılır məndə.
normal rejimim yoxdur. Səhər dururdum, ay yenə yorğunam, bütün işləri çatdırmıram. Okey, bir gün evi yığışdırmasam, ikinci gün ev dağılır. Aləm bir-birinə dəyir. Mən əsəb içində, uşaq ağlayır və mən yenidən pəhrizə başlayıram. Yəni belə şeylər kimi alınmayan bir işdir də. Yəni siz özünüz sakit başlamalısınız. Bunu pəhriz saymamalısınız. Onu bir rejim kimi qəbul etməlisiniz. Hətta dəhşət saçlarım tökülür. Hamiləlikdən sonra inşallah analizə gedəcəm. Artıq yoldaşıma da demişəm ki, saç həkiminin yanında gedəcəm ki, o da yoxlasın. Amma bu 5 gün ərzində necə ki bu pəhrizi saxlayıram, dedim ki, hələ ki rahatam və daha da işlərim asanlaşdı. Plus maqni B6 formasını içirəm. Əsəblərimi sakitləşdirmək üçün və normal yuxu almaq üçün. Və bu maqnini necə başladım içməyə, əsəblərim sakitləşdi. Daha çox da gündəlik həyatımdan bol-bol storylər paylaşıram Instagramda. Orada da məni izləməyə ala bilərsiniz. WhatsApp kanalda demişdim sizə açacağım. Çoxdan açmaq istəyirdim və açdım nəhayət. Bircə qaldı ki, link paylaşım. Oradan keçid edib görə bilərsiniz. Linki də paylaşacağım mütləq. WhatsApp kanalımda da nə olacaq? Gündəlik yediklərim, ailəyə verdiklərim, ümumiyyətcə görüm nələri göndərə bilərəm ora ki, sizə də faydalı olun, bir motivasiya alasınız məndən. Və ümumiyyətcə kim məni burada izləyirsə, WhatsApp kanalımda da izləyə biləcək. Daha sonra nə danışım sizinlə qızlar, nə demək istəyirdim? Daha çox hansı videolar görmək istəyirsiniz? Çünki mən əslində qarışıq vloqlar eləməyə çalışıram. İstəmirəm ki, sırf bundan olsun, ondan olsun. Məncə qarışıq vloqlarla davam eləyək. Siz nə deyirsiniz buna? Və sizdən soruşmaq istəyirəm, belə qalsın videolarım, yəni səsləndirməklə maraqlıdırsa davam edeyim. Əgər maraqlı deyilsə, mövzular ümumiyyətcə mənim səsimi qulaq asmaq, videoları səssiz də eləyə bilərəm. Sizin fikirləriniz mənim üçün hər zaman önəmlidir. Hər birini oxuyuram. Sizlər üçün çəkirəm deyə sizin fikriniz mənə daha maraqlı olar. Yəni yəqin ki məni başa düşə bilərsiniz. Keçən vloqda belə qarışım eləmişdim, yadınızdadır. Onlar qalmışdı o qarışım. Onu da içlik kimi pirajkilərə istifadə elədim. Axşamüstü yollandıq soyuq əllərə. Biraz şəhərin içində gəzmək istədik, çoxdan da çıxmırdıq ailəvi günü tamamlamağa. Amma sizə deyim ki, insanlar dəhşət çox idi. Analar, kalyaskalarla, uşaqlar, böyüklər, bir neçə kalyaska ilə toqquşduq. Alinka isə onu sevən birisi ilə görüşdü. Bir xanım Alini görmək istədi, bizə uyğun oldu və dedik soyuq əllərdə görüşək. Biraz duyğulandım qızlar. Bir insan necə tanımadığı o bir insanı çox istəyə bilər. Qəribə gəldi, amma yadda qalan hadisə idi. Xanımın Alinlə şəklini bura yapışdırıram. Xanımın üzünü bağladım ki, birdən xoşu gəlməz ki, mən onun şəklini bura qoyuram. Yarmarkada olan stendlərin heç birinin dadına baxmamışıq. Yəni yemək idi, şirniyyat idi, içki də var idi orada. Ürəyim istəmədi heç nədən. Balıq da var idi, balıq köftəsi, nə istəyirsiniz var idi. Doritos, Doritos, mini burgerlərdən tutmuş İzmir bombasına kimi. Həm insanlar çox idi, orada növbə dəhşət böyük idi. Ona görə vaxtımız olmadı ki, orada dayanaq. Tim belə Alinlə, bir uşaqla dayana bilməzdim orada. Bilmirəm bura hansı gün gəlmək lazımdır ki, boş olsun. Əgər ümumiyyətcə boş olursa, bizə isə karuselə buraxdıq. Alin istədi. Şaxta babana gözüm axtarırdı, ancaq qaradamını gördüm. Sonradan sən demə Şaxta baba ümumiyyətcə qarşı tərəfdə idi, çıxışda. Və Aylin ondan qorxdu. Sonra öyrəşdi. Biraz durduq yanında. 5 vurdu ona. Yollandıq Cafe City'yə. Sizə bir fakt deyim. Burada yoldaşımla isə ilk romantik yeməyimiz keçmişdi. Mən Sezar salatı sifariş eləmişdim. Ora gəldim, nostalji oldum. Aylinkanın şorbası. Aylinka. Supçuk yiyir. Evdə iş yemirik. Suplarım. Buradan mı ləzzətlidir? Bir dənə toyuqdur, bir də toyuq bulyonudur. Bir də şüd. Çörəyə də qatmışam ki, çox sulu olmasın. Səbrim çatmadı. Toyuq şorbanı dağıtdı üstümə. İndi yoldaşım yedizdirir. Biz də pizza sifariş elədik. Jalapeniyalı, acılıdır. Alinka da yiyir. Güclə, bəlayla.
Ümumiyyətcə mənim yoldaşım elə xasiyyətlidir ki, sevgisini göstərmir, sakit, sözsüz sevir. Mən isə daha çox emosional insanam deyə ikimiz ayrı-ayrı xasiyyətdəyik. Sizin yoldaşınız necədir qızlar? Çində sevir, yoxsa sevgisini göstərir? Mən isə nəyə daha üstünlük verirəm? Sözlərə çox baxmıram, hərəkətlərimlə ölçürəm sevgisini. Ali'nin yeni maşını, polis maşını. Neyse yedik, çıxdıq. Maşın sözsün, belə biraz gəzək. Bura kimi, axıra kimi vlogu izlədiksə, abunə olmağı və bəyənməyi unutmayın mütləq. Və mən əzizlərim sizlərlə sağollaşıram. Gələn vloqlarda görüşənədək.